Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Meyxanacı Pərviz Bülbülə sosial mediada paylaşım edib. Big Az xəbər verir ki, Pərviz Instagram hesabında qızı ilə olan fotosunu izləyiciləri ilə bölüşüb. Onun paylaşımına çox sayılı bəyəni gəlib. Sözü gedən fotonu təqdim edirik. Pensiyaya çıxmış şəxsin pensiyasının yenidən hesablanması üçün hər hansı bir əsas olmalıdır. Pensiyanın yenidən hesablanmasına əsas yoxdursa, vətəndaş müraciət etdikdə mövcud pensiya məbləği və hesablama qaydası izah olunur. Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyəti Sədrinin Mavini Səfər Mehdiyev bildirib. Onun sözlərinə görə vətəndaş da bəzən düşünür ki, özünün hesablaması daha düzgündür və yenidən müraciət edir. Başqa əsas olmadığı üçün məcburi eyni hesablanmanı göndəririk. Pensiyaların yenidən hesablanması bu hallarda olur. Hər il pensiyaların indeksləşdirilməsi baş verir. Bu avtomatlaşdırılmış qaydada həyata keçirilir. Bu il bu rəqəm 11,4% artırılıb. Pensiyaların hesablanması proaktiv qaydada həyata keçirilir. Burada 25 il sığorta stajı götürülür və bəzən vətəndaşın sığorta stajı daha çox olur. Vətəndaş yenidən stajı təsdiq edən sənədləri təqdim edir və yenidən hesablanma aparılır.